şəhidimizin adını çəkirik. Rəhim babamızın adını çəkirik. Bura gələn hər kəsə bir şəhid anası kimi öz təşəkkürümü bildirirəm. Yetər batı sənə, Allahdan səbir diləyirəm. Bu müharibə çox evlərin çırağını söndürdü. Çox evlərə kədər gətirdi. Düzdür, hər kəs deyir şərafətli addır. Amma o acını çəkən bilir ki, o şərafətin altında özü qədər də ağırlıqlı bir acısı var. Heç kəs məndən inciməsin. Mən keçən dəfə də dedim. Hər kəs gəlir, baş sağlığı verir. Başını dik tutana deyir. Zaten bizim başımız dikdir. Amma buradan gedəndə hər kəs öz problemindən, öz dərdindən bir tək şəhid ailələri ancaq evladının dərdindən yaşayır. Gecələr hər kəs yastığa başını qoyub, başqa şey düşünəndə bu analar, bu atalar, bu bacılar sadəcə evindən gedən cənnət mələklərini düşünürlər. Çox adam da bizə deyir, bəxtəvərsiz, bəxtəvər şəhid anaları. Mənim deyənlərə bir kəlmə, ki mənim sözüm var bu şeirimdə. Ey bəxtəvər şəhid, anası deyən, sən mənim könlümdəki qəmi görmürsən. Gündüzlər el üzünə deyib gülürəm. Gecələr gözümdəki nəmi görmürsən. Ömrümün yaz çağı duman çən olub. Hər gün o yollara baxıb yorulub. Gündə milyon dəfə ölüb, dirilib, həyatdan köç edən məni görmürsən. Mən də evimin tək oğul payını itirdim. Ömrünün ən gözəl çağında 23 yaşında şəhadətə yüksəldim. Bilmirəm, burada o sözün yeridir mi? Bəziləri çıxıb deyir, biz ermənilərlə qonşu olmaq istəyirik. Bəziləri deyir, ermənilərə süfrə açacağıq. Bu həqiqətən məni ana kimi çox yaraladı. İnternet səhifələrində də paylaşımını elədim. Bizim oğullar 44 gündə canından, qanından ona görə keçmədi ki, bu mənfur düşmənlə, mənfur ermənik deməyə də deyilib gəlbir onlara. Qonşu olsun, onlara üstə olaqsın, süfrə açsın. Mənim oğlum şəxsən bunun üçün canından keçmədi. İllərdir bu ermənilər Xocalıda, Xan kəndində nə qədər faciələr törətdi. Bunları unutmaq olmaz. Biz anaları təzdən yaralamayın. Düzdür, bunu şəhid anası da dedi. Mən şəxsən o şəhid anasının qanından şübhə edirəm. Yəni bir ana adicə evində qonşu uşağına bir şillə vuranda insan o qonşudan küsürlüyü satdı ki, sən mənim uşağımı niyə vurdun? Daha burada oğullar verib, bugün o qonşu erməyi ilə mən qonşu olaraq verəm şəxsən. Məzarlığa gedirsən, şəhidlər xiyabanında hamısı yan-yana uzanır. Hər evin bir çırağı, hər evin bir oğlu, hər evin bir göz dikəcəyi. Mənim gözümün dikəcəyi tək oğul payım idi. Mən oğlum ona görə gedib döyüşmədi, canından keçmədi ki, bugün ermənilər bizlə qonşu olsun. Və sonda bir şeirimdən də sözümü tamamlamaq istəyirəm. Bilmirəm, çoxu bilir, biz yataqalada qalırdıq. Mənim oğlumu gətirəndə mən birimə çıxartmadılar. Evimə çıxmadı mənim oğlum. Evimə çıxmayan oğul. Bu qaranlıq, pəncərəsiz, dar məzara necə çıxdır? Bir gün qonağım olmadım, qoxusuna doymadım. Bu dünyaya nə tez doydum. Anamı oğulsuz qoydum. Anam yenə gəlib yanına oğul. Nə daşa dönmüsən, daşa dönəlim. İnsaf et, bir dəfə ana de oğul. Ay gözümdə sizə, yaşa dönəlim. Gözün üstə qaş olaram. Gəl, sənə qardaş olaram. Məzarlığı seçmə oğul. Məzarında daş olaram. Analar, hər birinizə səlim diləyirəm. Rəhim babamızın da ruhuna salam olsun deyirəm. Sağ olun. Çox sağ olun.